Salam, hər vaxtınız xeyirli və uğurlu olsun. Bizim Səda bugünə və bu saata olan buraxılışı ilə efirdədir. Xoş gördük sizləri. Ötən gün paytaxtdakı klublardan biri az qalmışdı ki, partlasın. Narahat olmayın, sözün məcazi mənasında. Ölkə breakdansçılarının göstərdiyi şoular doğrudan da əsl partlayışa səbəb oldu. Orada olanlar bilir. Bilməyənlər üçün isə tövsiyə edirik ki, bir neçə saniyədən sonra əməkdaşımız Xumarın bu yarışdan hazırladığı reportajı mütləq izləsin. Breakdansçıların da qatıldığı bu möhtəşəm tədbir bütün tamaşaçılara sözün həqiqi mənasında adrenalin dolanlar yaşatdı. Ölkənin istedadlı biboyları unikal, təkbətək batıllarda öz breakdans stilini nümayiş etdirərək ən yaxşı ifaçı seçilmək uğrunda mübarizə aparıb. Sonra nələr olub? Yox, bu qədər bəsdir. Bütün olanları açıb tökdüyüm üçün Xumar məni məhv edər. Elə buna görə də sizləri çox intizarda saxlamayıb keçid alıram breakdans yarışmasına. One Dance One Soul tədbiri artıq başlamaq üzrədir. Qeyd edim ki, bu tədbirdə iştirakçılar arasında bir neçə rəqs qrupu üzrə maraqlı mübarizə gedəcək. Odur ki, maraqlananları birlikdə izləyək. Adətən filmlərdə gördüyümüz rəqsləri bu dəfə canlı izlədik. Tərkibini əsasən küçə və Latin Amerika rəqsləri təşkil edən tədbirin keçirilməsində əsas məqsəd gənclərdə bu sahəyə marağı artırmaq və hip-hop mədəniyyətini Azərbaycanda inkişaf etdirməkdir. One Dance One Soul tansivalni festival. One Dance One Soul bu rəqs festivalıdır. Burada iştirakçılar hip-hop, Latin, R&B və digər rəqs üslublarında çıxışlarını göstərirlər. Gənclər isə öz növbəsində əylənirlər. Bizi hər kəs dəstəkləyir. İnsanları bura toplamaqda əsas məqsədimiz rəqslərin hər bir növünü ölkəmizi inkişaf etdirməkdir. Sadəcə bu 5-ci festivaldır və bundan sonra da belə festivalları keçirməyi planlaşdırırıq. Rəqs etmək və əylənmək üçün toplaşan insanlar da bu cür tədbirlərin tez-tez keçirilməsini istəyirlər. Elə kameramıza da rəqs etməyin həm psixoloji, həm də fiziki təsirindən danışdılar. Mən çox sevinirəm ki, paytaxtımızda belə tədbir keçirilir. Salsa rəqslərini çox sevirəm, ifadə edirəm. Tədbir gözəl fürsət yaradıb ki, biz öz bacarığımızı və istedadımızı nümayiş etdirək. Bu çox gözəl bir tədbirdir. Mən çox sevinirəm ki, Bakıda belə bir festival təşkil olunub. Belə tədbirlər gələcəkdə də keçiriləcək. Mən çox xoşbəxtəm ki, burada iştirak edirəm. Tədbiri çox bəyəndim. Xüsusən də hip-hop rəqsləri xoşuma gəldi. Biz gənclər burada yaxşı istirahət edirik. Yarışmanın iştirakçıları isə çox həyəcanlıdılar. Müxtəlif kateqoriyalarda mübarizə aparacaq müsabiqə iştirakçıları küçə rəqslərini populyarlaşdırmağın vacib olmasından danışdılar. Bütün rəqslər hamı birləşir və özlərini göstərirlər. Bu gənclər üçün çox yaxşıdır. İndi isə biz özümüzü göstərmək istəyirik və göstərmək istəyirik ki, Latino rəqslər, çox adam heç bilmir o nədir belə. İndi amma biz onu göstərmək istəyirik və göstərmək istəyirik ki, tək breakdans dünyada deyil, həm Latino rəqslər də var. Əsas odur ki, biz indi komandayıq, dostumla, indi bir yerdə biz rəqs edəcəyik, bir nömrə qurmuşuq. Biz vaxt sərf eləmişik buna və demək olar ki, bu rəqslə biz özümüzü nümayiş etdirmək istəyirik. Göstərməliyik ki, biz nəyə qadirik. Bizim müəllimlərimiz, yəni ki, salsa müəllimlərimiz, b-boy müəllimləri və hip-hop müəllimləri, yəni ki, bu üç dənə stilləri birləşdirəndə çox qəşəng bir rəqs alına bilər. Yəni ki, pat salsa, pat latino rəqslərinə görə hip-hop da oynamaq olar, hip-hopun altında da salsa, latino oynamaq olar. Ona görə də çox qəşəng bir şeydir. Hip-hop, break, biraz beləncə klubu rəqslərdir. Düzdür, mən özüm də onları oynayıram, ancaq latino daha da mənə yaxındır. Mən bu tədbirdə salsa rəqslərini ifa edəcəm. Bu rəqsdə tərəf müqabilim Elnurla çıxış edəcəm. One Dance One Soul bir rəqs bir ürək deməkdir. Tədbirin məqsədi sosial rəqsləri cəmiyyətimizdə tanıtmaqdır. Heç vaxtda Bakıda elə şey olmayıb da ki, hip-hopdan break, saksaya qarşı bu bir maraqlıdır, yəni ki, maraq üçün. Özüm 10 ildə oynayıram. Yəni ki, salsadan belə üzərdən biriyəm. Maraqlıdır da görək nə olacaq, nə olmayacaq. Bəlkə keçdim, bəlkə keçmədim, bilmək olmaz. Hər halda əsas iştirakdır. Buyurun. Sonda müsiflər tərəfindən qaliblər müəyyənləşdirildi və dəyərli hədiyyələrlə mükafatlandırıldılar. Xumar Kərimli, Rəşad Məmmədov, Lider TV.
Maraqlıdır, görəsən nəyə görə insanlar onların sağlamlığına zərər verən qidalara meyilli olurlar? Bu həm vərdişlərə, həm də yeməyə aiddir. Yaşlı nəslin nümayəndələri deyir ki, indiki dövrün gənclərinin bədəni xeyirli qidaları götürmür. Amma təbii ki, onlar bunu elə belə söz gəlişi, bəlkə də əsəbləşdikləri üçün deyirlər. Amma gəlin etiraf edək ki, əslində onlar düz deyirlər. Biz gənclər harda ziyanlı bir məhsul görsək, ona maraq göstəririk. Elə Türkiyənin hazırladığı sujet də məhz bu mövzu haqqında olacaq. Əməkdaşımızın araşdırmasına görə insanın heç cür imtina edə bilmədiyi və bir sıra xüsusiyyətlərinə görə zərərli sayılan məhsullardan biri də şirniyyatlardır. Şokolad, karamellər, konfetlər, müxtəlif cür un məmulatları, bir-birindən ləziz desertlər. Bunların adlarını sadalamaq belə adamı iştaha, pürrəngi çay içməyə həvəsləndirir. Onu da deyim ki, Türkan da mənim kimi şirin sevəndir. Amma kökəlməmək üçün qədərində yeməyin lazım olduğunu da yaxşı bilir və bizə də tövsiyə edir. Buyurun bir yerdə baxaq. Şirniyyatdan tamamilə imtina etmək o qədər də asan deyil. O bədən formasına pis təsir etsə də əqli inkişafa müsbət təsir göstərir. Şirniyyatlar həmçinin bədənə enerji verib qandakı xoşbəxtlik hormonunun miqdarını artırır. Qara şokolad, zefir, marmelad, günəbaxan halvası, pastila, bal, meyvə qurusu və mürəbbə. Ziyansız, az kalorili və faydalı şirniyyatlar siyahısına aid edilib. Mütəxəssislər deyir ki, gün ərzində az miqdarda olmaqla rahatlıqla bu şirniyyatlardan yeyə bilərsiniz. Az miqdarda marmelad və şəkərləmə orqanizmə faydalı maddələrin ötürülməsinə kömək edə bilər. Bal da faydalı şirniyyatlar sırasına aid edilib, çünki o həm şəkər əvəz edir, həm də orqanizm üçün faydalı hesab olunur. Köklükdən, pilləmədən əziyyət çəkən insanlara əlbəttə ki, gün ərzində çoxlu miqdarda şirniyyat qəbul etmək olmaz. Bu insanlara bizim tövsiyəmiz kalorisi az olan şirniyyatlardır ki, bunlar da hansılardır? İlk növbədə kalorisi az olan şirniyyatları meyvə qurulara aiddir. Üzüm qurusu, məsələn, kişmiş, ərik qurusu, alma qurusu daha məsləhət görülür. İkinci növbədə zefir. Zefir də məsələn şirniyyatdır, amma onun da kalorisi azdır. Tünd şokolad, yəni kakaonun miqdarı 75-80% olan şokoladlar məsləhət görülür. Marmaladlar məsləhət görülür. Halva məsləhət görülür. Günəbaxan halvası məsləhət görülür. Həyatımızda daima olmalı şirniyyatlardan biri isə günəbaxan halvasıdır. O dadlı olması ilə yanaşı, həm də orqanizmə gəncləşdirici təsir edir. A, Y və B qrup vitaminləri olması dəriyə çox yaxşı təsir göstərir. Halva qədim zamanlardan bəri kosmetik vasitə kimi də istifadə olunur. Siz südlü şokoladın əvəzinə qara şokolada üstünlük versəz daha yaxşı olacaq. Çünki onun həm şəkəri, həm də kalorisi azdır. Antioksidant, kalsium və dəmirlə zəngin olan qara şokoladdan gün ərzində 2 dilim yemək sizə ziyandan daha çox fayda verəcək. Hamımızın çox sevdiyi mürəbbə isə sırf vitamin və mineral mənbəyidir. Mürəbbə bişirərkən meyvələr faydalı xüsusiyyətini saxlasın deyə onu çox qaynatmaq yox, 5 dəqiqə bişirməklə və ya soyuq cem kimi hazırlamaq lazımdır. Ən faydalı mürəbbə moruq, heyva, qarağat və qoz mürəbbələr hesab olunur. Zefir həm dadlı, həm də kalorisi az şirniyyatdır. Zülal, fosfor, dəmirlə zəngin olduğu üçün karbohidratlı şirniyyatları zefirlə əvəz edə bilərsiniz. Biz çox şirniyyatlardan istifadə etməyi məsləhət görmürük. Amma deyək ki, arıqlamaq istəyənlər və yaxud da ki, normal sağlam qidalamaq istəyənlər şirniyyat yeməyə davam etmək istəyirlərsə, onu da şirniyyat yerinə, yəni tortdur, şokoladdır, daha çox belə daha çox qatqısı olan şokoladlar yerinə normal qara şokolad, bittər şokoladdır deyirlər. Ondan sonra marmaladdır. Səhər yeməklərində məsəl üçün bal əlavə edə bilərlər, mürəbbədir. Bunlardan istifadə edə bilərlər. Əslində balı gündə verdiyimdə hamısını eyni şəkildə çox istifadə etməyi çox məsləhət görmürük. Çünki hər şeyin çoxu ziyandır hər zaman dediyimiz kimi və çox istifadə etdiyimiz zaman da artıq o vitaminlikdən çıxır. Yəni onlardan da istifadə etmək lazımdır vitaminlər olduğu üçün. Amma hər şeyin çoxu artıq bizim vücudda yağ olaraq depolanır.
Quru meyvələrin tərkibində bir çox qiymətli vitaminlər və antioksidantlar var. O yaddaşı yaxşılaşdırır, yorğunluğu götürür və əsəbləri nəzarətdə saxlayır. Bununla yanaşı az kalorili və faydalıdır. Şirniyyat ehtiyacınızı quru meyvələrlə azaltsaz, həm kökəlmənin qarşısını ala, həm də sağlamlığınızın qayğısına qala bilərsiniz. İnsan kalorili kimyəvi şirniyyatı təbii şirniyyatla əvəz etsə, ondan daha çox fayda görə bilər. Odur ki, şirniyyat seçimində hər zaman diqqətli olmağınız diləyi ilə Türkan Mahmudova, Turab Məmmədov, Lider TV. Yəqin uşaqların hamısı dənizi, qumu sevir. Daha doğrusu onlar ilıq suda çimməyi, yaş qumla oynamağı sevirlər. Mənim də uşaqkən ən sevdiyim məşğuliyyətlərdən biri dəniz kənarında qumdan qəsrlər tikmək idi. Ona görə də yayda çimərliyə gedəndə çimərlik geyimindən öncə kiçik vedrə və plastikdən olan miniatür belimi götürürdüm. Hamı çimməyə, dənizə girməyə tələsəndə mən də sakitcə öz abidələrimi inşa edirdim. Anam deyirdi ki, deyəsən balam memar olacaq. Düzdür, mən memar olmadım, ancaq qəsrlərə, tarixi abidələrə marağım elə olduğu kimi də qalıb. Əməkdaşımız Gülnar da belədir. Onun indi təqdim edəcəyi sujetinin obyekti məni bir anlığa uşaqlığıma aparıb nostalji hisslər yaşatdı. Gəlin bir yerdə izləyək və qədim tarixi abidələrimizdən olan Şıx qalasının tarixini öyrənək. Bəli, yenə Mərdlər məkanı Mərdəkandayıq. Gəlişimizin səbəbi isə birdir. Tarixi kökümüzü vərəqləyib bilmədiklərimizi öyrənmək. Azərbaycan olduqca zəngin tarixi irsə malikdir. İstər tarixi abidələrimiz olsun, istərsə də məkanlarımız hər zaman diqqət mərkəzində olub. Daha öncə sizə Mərdəkan qalası haqqında məlumat vermişdik. İndi isə ünvanımız Şıx qalasıdır. Necə deyərlər, onun qat açılmayan sirlərindən bəhs edəcəyik. Getdik. Şıx qalası haqqında ən gözəl məlumatı bizə üzərində gördüyünüz bu daş kitabə verir. Kitabəyə əsasən Şıx qalası 1232-ci ildə memar Əbdülməcid Məsudoğlu tərəfindən Şirvanşah II Mənüçöhrün oğlu 1-ci Fərruxzadın əmri ilə tikilib. 16 metr hündürlüyündə inşa edilən qala sırf keşikçi məntəqəsi missiyasını daşıyıb. Silindir formalı qalanın qülləsinə doğru bir yol, 3 otaq var. Mərdəkan əhli Şıx qalasına İşıq qalası da deyir. Digər bir tarixi mənbəyə görə isə qalanın yerləşdiyi ərazi Səid Əbdüxeyir Şeyxə məxsus pay torpağıdır. Bəlkə də bu səbəbdəndir ki, tikilinin adı əvvəlcə Şeyx, Şıx, zaman ötdükcə isə yerli sakinlərin dilində İşıq qalasına çevrilib. Mərdəkanda 2 qaladan biri də, biri müdafiədir, bu amma müşahidə qalasıdır. Dənizə yaxın olduğuna görə burada görürsən 3-4 zəngavər yanırdı. Dənizdən gələn təhlükələri görüb, burada sonra onların da öz işarələri olub da, od qalayarmışlar, tüstü ilə, bir tüstü nəyə bildirir, 2 tüstü nəyə bildirir, beləsinə. Bu müşahidə qalasıdır. Dəniz belə deyirlər, keçmişdə 14-13-cü əsrlərdə yaxın olub burada, qalaya yaxın olub beləsinə. Hardasa 400-500 metrlikində belə deyirlər, arası olub. Ləpədəgönlə, sahillə. Güllənin baş tərəfi xaricdən həndəsi naxışlar 8 güşəli ulduzlarla bəzədilib. Eyni ilə Mərdəkan qalasında olduğu kimi Şıx qalası da müxtəlif tərəflərdən dəliklərlə əhatə olunub. Düzdür, Mərdəkan qalasından fərqli olaraq Şıx qalası müşahidə xarakterlidir. Lakin buna baxmayaraq qala özü Şirvanşahlar dönəmini əhatə etdiyi üçün o zamanlar da düşmənin həmləsi heç də istisna hal deyildi. Elə buna görə də bu dəliklərin də müdafiə xarakterini daşıdığı təxmin etmək bir o qədər də çətin deyil. Alimlərin araşdırmalarına görə Şıx qalasında arxeoloji qazıntılar zamanı müxtəlif əşyalar, pul əskinasları da tapılıb. Hətta bəzi mənbələrə görə onların bir neçəsi məşhur Ermitaj muzeyində qorunub saxlanılır. Abşeron qalalar, belə deyirlər, arxeoloqlar, keçmiş tarixçilər beləsinə öz yazılarında var, göstərirlər kitablarında. Bir-birinə yeraltı yollarla, keçidlərlə, qalanın içini gördünüzsə, girmişik, içəri görürüz. Orada dəlik var, belə də altı bucaqlı beləsinə. Aşağı qala, bura Şıx qalası, demək, 4-cü Mərdəkan qalası ilə əlaqə saxlayır. O da nə üçün? Demək ki, əgər dənizdən gələn təhlükə, düşmən hücumu olarsa, o, məsələn, əhli, əyal, demək, ətrafı qalanın 4-cü Mərdəkan müdafiə olunanlar, oradan gəlib, əgər düşmən gəlib qalanı mühasirə alacaqsa, məsələn, təslim olacaqsa qala. Onun üçün də oradan düşüb, yeraltı yolla keçidlə buradan gəlib çıxırdılar. Çıxırdılar, sonra sahil boyu öz canlarını xilas edirdilər.
Şıx qalasında maraqlı faktlardan biri də budur ki, qalanın içərisində pilləkən yoxdur. Yəni yuxarı mərtəbələrə qalxmaq üçün keçmişdə nərdivan qoyardılar və o nərdivanın vasitəsilə də yuxarı mərtəbələrə qalxardılar və düşmən də hücuma keçməsin deyə nərdivan da özləri ilə aparardılar. Onu da qeyd edək ki, əvvəlki illərdən fərqli olaraq qalanın ətrafı dəmir çəmbərlərlə hasarlanıb. Qədim tikililər, qalalar tariximizi əks etdirən ən gözəl canlı əfsanələrdir. Hələ məktəb illərindən, tarix kitablarından oxuyub səyahət etdiyimiz uzaq keçmişə bugünlük birgə səyahətimizi buradaca yekunlaşdırırıq. Unutmayın, tarixi bilinməyən xalq süquta məhkumdur. Odur ki, tariximizə hər zaman sahib çıxaq. Gülnar İlqar qızı, Ziya Allahyarov, Lider TV. Hər zamanın öz dəbi, öz stereotipləri var. Bir zamanlar necə deyərlər, ətli qanlı olmaq dəbidə idi. İndi isə fit görünmək, zövq və baxımlılıqla yanaşı həm də sağlamlığın göstəricisi kimi qəbul edilir. Ancaq pəhriz saxlayanlar bilir ki, həmin o dəbli görünüşə sahib olmaq nə dərəcədə çətindir. Niyə məhz pəhrizdən söz saldım? Çünki sağlam görünüşün əsas şərtlərindən biri və birincisi elə deyərdim ki, sağlam qidalanmaqdır. Ancaq ac qalmaq insan orqanizminə xeyirdən çox ziyan gətirə bilər. Bunu heç diyetoloqlar da məsləhət görmürlər. Bu öz yerində. Bəs orqanizmin enerji balansını necə qorumaq lazımdır? Bəli, sözümün canı var. Bunun üçün ideal vasitələrdən biri çərəz yeməyi hesab olunur. Müxbirimiz Könül də sıradakı süjetində bizə müxtəlif çeşidli can dərmanı olan bu nemətlərdən danışacaq. Maraqlananlar biraz da yaxın əyləşə bilərlər. Çərəz satıram, qoz satıram, fındıq satıram, badam. Kim istəyir? Gəlin, gəlin, alın. Alıcı qüvvəsi də yoxdur. Bir bilsələr ki, gün ərzində quru meyvədən qidalanıb, çərəzlərdən yemək orqanizm üçün nə qədər faydalıdır, onda alıcım da çox olardı. Almırlar, heç olmasa özüm yiyeyim. 3 badam bir qoz, 3 badam bir qoz, 3 badam bir qoz, 3 badam bir qoz. Tərkibində minerallar, kalsium, sink, antioksidant və maqnezium olan qoz, fındıq və badam orqanizm üçün olduqca faydalıdır. Badamın iltihab təmizləyən və baş ağrısını kəsən özəlliyi olduğu üçün gün ərzində 40 qram badam yeməyiniz tövsiyə olunur. Bundan əlavə bu quru çərəz zehni yorğunluğu aradan qaldırır, qaraciyər və böyrək ağrılarını yüngülləşdirir. Halsızlıqdan şikayət edənlər üçünsə enerji mənbəyi fındıq hesab olunur. Axı məhz fındıq xolesterolu təmizləyir, bədəni yararlı minerallarla təmin eləyir. E vitamini ilə zəngin olan bu dadlı çərəz qan azlığı ilə mübarizədə də çox yaxşı təsir göstərir. Hər gün nə az, nə çox 25-30 qram fındıq yemək E vitamininə olan ehtiyacı tamamilə ödəyir. Fındıq da bu ailəyə aid bitkilərdəndir. Bu da çox faydalı bitkidir. Məsələn, onun prostat vəzini xəstəliklərində, xüsusən də yarpağını və qabığını çox böyük faydaları var. Ləpəsinin, hətta qoz ləpəsinin də cinsi zəifliklərdə böyük faydası var. Dadlı nemətlərdən biri də qozdur. Qozdan müntəzəm istifadə həzmdəki problemləri aradan qaldırır. Bundan əlavə, hüceyrələrin oksigenlə təmin edilməsində əvəz olunmaz hesab edilən bu çərəz ürək və damar xəstəliklərinə də qoruyucu təsir göstərir. Bir çoxlarının təmizləməyə səbri çatmadığı balqabaq tumu da çox xeyirlidir. Əgər qurtla bağlı probleminiz varsa, onda vaxt-bi-vaxt balqabaq tumundan yararlanmağınız gərək. Tez bir zamanda öskürəyi aradan qaldırmaq üçünsə püstə yeməyiniz lazımdır. Protein və fosforla zəngin olan püstə həm də qan şəkərinin qalxmasının qarşısını alır. B qrupu vitaminləri, əsasən də B6 vitamini çox zəngindir. Bu bitki C vitamini ilə zəngindir. Və insanlarda immun sistemi çox yaxşı gücləndirir. Sonra ümumi zəiflik, halsızlıq bunları aradan qaldırır. Güclü kalori mənbəyidir.
Çərəzlər qədər qurudulmuş meyvə də faydalıdır. Ən faydalı quru meyvələrdən biri isə qaragavalıdır. Qaragavalı mədə-bağırsaq sisteminin fəaliyyətini yaxşılaşdırır. Qayısı isə qaraciyər üçün xeyirlidir. Onun tərkibində kalium yüksək olduğundan hepatit və sirroz xəstəliyinin müalicəsində müsbət təsir göstərir. Qan azlığından əziyyət çəkənlər isə mütləq kişmiş yeməlidir. Qara kişmiş sümüklərin inkişafı üçün də əvəz olunmazdır. Valideynlərə isə övladlarına vaxtaşırı kişmiş yedizdirmək məsləhət görülür. Bu, diş çürüməsinin də qarşısını alacaq. Göründüyü kimi təbiətin bizə bəxş etdiyi hər nemətdə bir fayda var. Seçiminiz nə olursa olsun, çalışın necə deyərlər, əndazəni aşmayasınız. Unutmayın, insan yemək üçün yaşamamalıdır, yaşamaq üçün yeməlidir. Könül Rafiq qızı Zaur Bayramov, Lider TV. Bax belə, sizlər üçün bugünə hazırladığımız sujetlər bunlar idi. Nələri öyrəndiniz, nələrə əməl edəcəyinizi artıq özünüz üçün müəyyənləşdirdiniz, bunu deyə bilmərəm. Ancaq bizim Səda kollektivinin çalışdığı odur ki, hər kəs yetərincə məlumat əldə edərək pisi yaxşıdan, xeyri zərərdən ayırt etməyi bacara bilsin. Əgər buna bu verilişimizdə də nail ola bildiksə, nə xoş bizlərə. Bizdən bugünlük də bu qədər. Sağ olun, salamat qalın. Başlayıram. Maraqlıdır, görəsən nəyə görə insanlar onların sağlamlığına zərər verən qidalara. Bunların adlarını sadalamaq belə həvəsləndirir. Bunların adlarını sadalamaq belə adama iştahı. Yox, adamı iştahı. Hər zamanın öz dəbi, öz stereotipləri var. Bir zamanlar necə deyərlər? Gördünüz orada neynədim?